Ay Yasin, deyirəm dünyaya gələndən, üzüm güləndən, yaxşını yamanı seçib biləndən, ömürdən kədəri qəmi siləndən, şöhrətim və şanım qıvraq olubdu. Çağlayıb cür axan çeşməm, bulağım, zülmət gecələrdə şamım, çırağım, xoş səsim, xoş sədam, xoş bir sorağım, ləkə vicdanım qıvraq olubdu. Çiçəkli, ətirli, bəhrəli bağım, göylərə ucalan vüqarlı dağım, canımdan da əziz ana torpağım, ən doğma məkanım qıvraq olubdu. Yaşayıb yaratsam, işləsəm harda, qıvraqdı ümidim çətində darda, Elmar xoşbəxtdir ki, doğulub orada, əzəldən atsanım qıvraq olubdu. Buyur görək qıvrağın nümayəndəsi. Çox sağ ol ki, mənə söz verdin. Sənin bu çıxışın məni dağlara qədər ucaltdı. Mən səndən fəxr edirəm. Sən qıvrağın doğrudan da çox gözəl nümayəndəsi oldun. Həsən,